Yusuf surəsində 106-cı ayədə buyurur ki: "Və məyü'minu aksəruhum billahi illə və hum müşrikun." Onların əksəriyyəti Allah'a şərik qoşaraq iman edəllər. Bu ayəti dəlil gətirərək deyirlər ki, yəni şişkilə iman istəyi bir yerdə ola bilər. Ancaq ayət onların əleyhinə hüccətdir. Ayətdə bildirilən iman şəriətdə insandan müşəlləfdən tələb edilən faydalı iman deyil faydasız imandır. Nə ilə açıqlanır bu? Ayətin siyak və sibək, yəni özündən əvvəlki və sonrakı ayətlərlə birlikdə oxunduqda ortaya çıxır ki, ayət müşriklər üçün nazil olub. Rububiyyətdə Allah Sübhana və Taala-ya iman edib, ibadətdə Allah-a şərik qoşan kəslər üçün nazil olub. Yusuf surəsinin 106-cı ayətidir bu. Allah Sübhana və Taala 105-ci ayətdə bir ayət əvvəl buyurur ki, وَكَأَيٍّ مِّنْ آيَةٍ فِي السَّمَاوَاتِ وَالْأَرْضِ يَمُرُّونَ عَلَيْهَا وَهُمْ عَنْهَا مُعْرِضُونَ سمalarda və yerdə nə qədər Allahın ayətləri var? Kövnə ayətlər. İnsanlar onların yanından keçirlər, lakin üz çevirirlər. Samalarda və yerdə olan ayətlər Allah subhanə və təala xalq etdiyi insanlar, heyvanlar, dağlar, ulduzlar Ay, günəş və s. İnsanların çoxusu bunu görür. Ancaq Allah Sübhana və Teala ibadətdə şərik qoşur. Və Quran ayətlərində Allah Sübhana və Teala müşriklərə çox vaxt öz rububiyyətini və onların rububiyyətə inanmaqlarını onların əleyhinə hüccət kimi istifadə edir. Allah Sübhana və Teala Yunus surəsində buyurur ki: "Qul mən yaruzuku minəs-səmāi vəl-ard. Ammən yamliku's-səmə vəl-abṣar?" Və məni xaric edən heyyəni məyit və xaric edən məyiti heyydən və məni idarə edən əmri, deyəcəklər ki, Allah. Onlara dey ki, sizə səmalardan və yerdən ruhu verən kimdir? Gözlərə və qulaqlara sahib olan kimdir? Diridən ölü, öldən diriyi çıxardan kimdir və hər şeyi idarə edən kimdir? Onlar deyəcəklər ki, Allah. Məkkə müşrikləri, ümumiyyətlə müşriklər, müşrik qəbilələr zamanından, məkanından əfsol olmayaraq Allah subhanahu və təala'dan rububiyyətlə inanırlar. Lakin bu inanc onları İslam dininə daxil etmir.